Əliyeva Yeganə, Ərəstun qızı, Sıda rayonunda yaşayıram. Oğlum Əliyev Bəhruz, İmanqulu oğlu. Saytdə yazdığı, Rövinə ilə əlaqədə saytdə yazdığı gəziyə görə oğlumu şərriyib həbs elədilər. 8 il altı iş veriblər. Qaradağ həbsxanasındadır, onun üçün belə kolondadır. Kolonun rəisi də ona gün işıq vermir. Uşağın psixi vəziyyətdədir. Hal-hazırda seçkiyə gedə bilmədiyinə, iştirak eləmədiyinə görə ürəyində qüsur var, dərmanlar atıb, malcı alır. Hər ay olsun sistemlər aparıram. Ona iştirak eləmədiyinə görə xəstəliklə əlaqədə gedə bilməyib seçkiyə. Uşağı götürüb 10 sutkalı karsı atıblar. Uşağım əziyyət çəkir. Psixi vəziyyəti pisdir. Ölkənin prezidentinə müraciət edirəm. Mənim səsimə səs versin. Mənim uşağım günahsızdır. Karsa salmağı ilə bağlı hardan məlumat tutursunuz və təqiqdir mi bu? Karsa salmağı ilə məlum məlumat verdilər də. Məlumat verdilər ki, karsadır. Hal-hazırda onun yanından gəldim. Bugün görüşmüşsünüz ilə? Bugün onu məcburiyyət qarşısında görüşdüm ki, uşağa göstərin mənə, bəlkə uşaqda bir xəsarət var. Məcburiyyət prezident barının qabağına gedirəm. Ona görə məcbur olub uşağı mənə göstərdilər ki... Kim göstərdi sizə? Rəis özü gətirdi, mavin getdi. Rəisin mavini getdi. Rəisin otağına. Orada uşaqdan soruşdum ki, səni döyüblər, nə qayıblar da burada, sən mənə dəqiq məlumat ver. Dedi, çox pis vəziyyətliyəm, aclıq elan eləmişəm. Seçkin ilə qədər mənə incidirlər ki, görsən seçkinə üç gedməmsən, o xəstədir. Onun xəstənin ilə qədər mən ölümü satmışam. Asma xəstəsidir, ürəyində problem var. Bəs rəis nə dedi, karsa salınmasını təsdiqlədi mi? Təsdiqlədi, uşaq karsadır hal-hazırda. Hansı səbəbi gətirdi? Prezidentdir, seçkilərdə məndir gedib deputat seçkilərində iştirak eləməmişəm. Bəs rəis nə dedi? Rəis dedi ki, sıraya durmayıb cavabı. Mən də dedim, sıraya durmayıb, buna bir sutka verirdim. Bu da dedi ki, mən sıraya durmuşam, 4 dəqiqə yalanla məhbusu keçirdim, onu şey eləyib ki, qol çəkdirib ki, göy həqiqətən bu sıraya durmayıb. Sanım sıraya durmayıb. Sıraya durmayanda ölkə dərəbəli idi. Adama evlə şey verərlər, kas verərlər. Kas şəraiti ilə bağlı nədir? Çox pis, uşaqdır çox pis. Uşaq kas bus kimi. Əyninin pal-paltarını da alıblar əlindən, nazik paltarda. Bunlar erməni belə deyir, erməni bunlardan min dəfə yaxşıdır. Biz erməni axtarırıq düşmandır. Ya, erməni bizim düşmanımızdır, düşmanımız bunlardır. Rəisin son sözü heç tutulmadı. Dedim, o göndərəcəm. Qobustan... Qobustan dələbələt türməsinə, onun rəisi qəddar adamdır, bu axıllandıra. Bu dəli deyir ki, axıllandıra. Ana savadlı uşaqdır. Öz də burasan rəis deyir ki, tərbiyəli uşaqdır, mədəni uşaqdır, hər şeyin yerini bilir. Və nətərlə bu uşaqsan qəsə ora salmışsan. Gedməyib, gedməyiblər seçkiyə. Seçkiyəndə kim gedib ki? Bu xəstət də bu uşaq. Mən onu da neysən gedə bilmirəm. Dərmanlar bahadır. Mən hər ay otur sistem alıb. Sistem vurdurmasan, onun nəfəsi qalxır. Mən xəstəlikdir? Asma xəstəsidir. Ölümü satmışam o uşağa görə. Tək uşaqdır. Mən yaşaya bilmirəm o uşağa görə. 50 ildir, quru pensiyasıdır. Belə qətlərlik olmaz. Bunları valla türmədə yığılan pullar qudurdublar. Qapılarda yolçuluq eləyirlər. Daha kimlərə müraciət edirsiniz? Ombudsmana, prezidentə kiləmə telegrama vurmuşam. Bax, bu ayın içində. Prezident mənə səsimə səs versin də, deyir. Dövlət deyir. Karsla bağlı, karsa salınma. Karsla bağlı, ombudsmana demişəm. O, bir də ki, Pintiq xidmətinə ora demişəm, xəbər vermişik. Ki, bu uşaq nə üçün qalıb da burada? Xəstədə xıbı, sağlam olsa gəl deyəsən, hə. Ombudsmanın qəbulunda olmuşsunuz? Ombudsmanın qəbuluna indi gedirik. Yazılmışıq indi gedirik, bizi çağırıblar.